Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnettarım bizi izlediğiniz için. Elektrik mühərrikli avtomobillerin idxalının bütün gömrük rüsumlarından ve vergilerden azad olunması istiqamətində iş aparılır. Oxu24.com bildirir ki, bu Nazirlər Kabinetinin 2020-ci ildə fəaliyyəti haqqında hesabatda əksini tapıb. Sənədə qeyd edilib ki, ekoloji ve yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi məqsədilə elektrik mühərrikli nəqliyyat vasitələrinin idxalı, dövlət qeydiyyatı ve istismarının bütün gömrük rüsumlarından ve vergilerden azad olunması, habelə hibrid avtomobillerin idxalı zamanı əlavə dəyər vergisindən, istehsal tarixinə görə yeni nəqliyyat vasitələrinin idxalı zamanı tətbiq edilən vergi ve gömrük rüsumlarına yeniden baxılması elektrik mühərrikli ve istehsal tarixinə görə yeni nəqliyyat vasitələrinin dövriyyəsi ilə bağlı alıcılar üçün güzəştli kredit şərtlərinin tətbiqi ilə əlaqədar stimullaşdırıcı tədbirlərin görülməsi istiqamətində müvafiq işlər aparılır.